Hər vaxtınız xeyir olsun. İzah edirəm maqnit sayısı, maqnit induksiyası. Maqnit sayısı ümumiyyətlə nə yaradır? Hərəkətdə olan yüklü zərrəciklər, cəryanlı naqil, bir də sabit maqnit. Uşaqlar, təbiətdə elektrik yükləri kimi maqnit yükləri deyilən bir şey yoxdur. Məsələn, birincisi başlayaq sabit maqnitdən. Sabit maqnit uşaqlar iki qütbü olur. Cənub və şimal qütbləri və siz bu maqniti neçə yerə bölsəz də yenə sırayla, baxın bura S düzdürmü? S, N, baxın iki yerə böldüzdə S, N qütblərə əmələ gəlmiş olacaq. Sabit maqnit ona deyilir ki, uzun müddət maqnit xəstələrini özündə saxlayan maddələrdir. Maqnitin eyni adlı qütbləri bir-birini, məsələn SS bir-birini itələyir. Müxtəlif adlı qütblər isə bir-birlərini cəzb edirlər. Daha sonra uşaqlar kompasdan yerin maqnit qütbləri və ya hər hansısa, əgər daha yaxın olan bir maqnit varsa, həmin maqnitin qütblərini öyrənmək mümkün olur. Daha sonra maqnit sayısı induksiya vektoru, maqnit xassəsinin qüvvə xarakteristikası maqnit sayısı induksiya vektorudur. B hərfi ilə işarə olunur, vektorial fiziki qiymətdir. Maqnit sayısında cəryanlı naqilin el aktiv uzunluğuna təsirdən qüvvəyə bərabər olan fiziki qiymət maqnit sayısının induksiyası adlanır. Burada uşaqlar E vur el cəryan elementidir. B maqnit induksiya vektorudur. Buradan alaraq ki, maqnit qüvvəsi E L B-yə bərabərdir. Bəs görək B-nin vahidi nədir? Qüvvənin vahidi Newton, I-nin vahidi cəryan şiddəti amper, L uzunluqdur metr. Olacaq Newton bölünsün amper vur metr. Bu da bizə yeni bir kəmiyyət Teslanı vermiş olar. Deməli, induksiya vektorunun vahidi Tesladır. Maqnit induksiya vektoru sağ əl və ya sağ yivli burğu qaydası tapılır. Birincisi sağ yivli burğu qaydasına baxaq. Baxın, sağ yivli burğu qaydası. Burğunun irəliləmə hərəkəti naqildəki cəryan istiqamətində olarsa, baxın, tutaq ki, naqilin cəryan istiqaməti doğru yuxarıya, burğunun irəliləmə istiqamətdə həmin istiqamətdə olmalıdır. Yəni, burğunu elə fırlatmaq lazımdır ki, burğumuzun irəliləmə istiqaməti, yəni burğumuz irəliləyir. Məsələn, yəqin ki, hər hansısa bir şurupu taxtaya daxil etmişsiniz. Fırlanma istiqaməti və ya məsələn qapağı açanda və s. irəliləmə istiqamətindən gedir söhbət. Həmin istiqaməti fırladırsınız. Həmin o burğunun fırlanma istiqaməti sizə verəcək. Baxın, maqnit induksiya vektorunun istiqamətini. Baxın, bunu bu istiqaməti fırlatdıqda maqnit induksiya vektorunun fırlanma istiqamətdə burğunun istiqamətində olacaq. Bu oldu sağ burğu qaydası. Daha sonra buna keçək sağ əl qaydasına. Artıq təbii ki, bizdə burğu olmur, bizdə olur sağ əl, amma yenə də siz onu da fikirləşə bilərsiniz təxminən ki, cəryan şiddətinin istiqaməti yuxarıda oldu. Mən də necə fırlatmalıyam ki, məsələn, həmin istiqamətdə burğunun bu uc hissəsi cəryan istiqamətdən üst-üstə düşsün. İndi baxaq bura. Fikir verin uşaqlar. Əlinizdə qələm tutursunuz və təsəvvür edin ki, bu sizin qələminizdir. Qələmin uc hissəsini cəryan istiqaməti, sizə verilən cəryan istiqamətlə eyni üst-üstə tutursunuz və bu 4 barmağınız artıq olacaq sizin üçün dəstək. Bu 4 barmağınız elə bilin ki, deməli, ovucunuza doğru fırlanır. Deməli, baxın, 4 barmağınız hardan gəldi? Naqilin sol tərəfindən gəlib sağ tərəfinə gedir. Və sizdə gəlir, yəni sizə doğru baxın, buradan çıxıb sizə doğru perpendikulyar gəlir və daha sonra buradan fırlanaraq şəkil müstəvisinə doğru perpendikulyar gedir. Deməli, uşaqlar, baxın, sağ bilirsiniz bu istiqamətdir, sol budur, yuxarı, aşağı. Bir də var, şəkil müstəvisindən çıxıb bizə gəlmək oxşarsa, baxın, bu oxşarsa, o hissəsi bilin ki, şəkildən çıxıb bizə gəlir. Onu nöqtə ilə işarə eləyəcəyik. Gedirləri isə, məsələn, oxşarsa şəklə doğru daxil olursa, o isə X-dan işarə olacaq. Deməli, nöqtələr bizə doğru şəkil müstəvisindən çıxıb perpendikulyar gələn oxşarlardır. X-larsa gedir. Deməli, naqilin istiqaməti, cəryan istiqaməti yuxarı olanda, naqilin sol tərəfinə nöqtələr, yəni induksiya vektor, baxın, I-dən tapırıq biz B-ni. N istiqamətindən B-ni sağ əl qaydası ilə tapdıq və əlimiz mütləq yumulmuş olacaq. Bu oldu belə. Eyni qaydada hər biri eyni şəkildə olur. Daha sonra uşaqlar, gəlin bunu biraz davam elətdirək. Əgər tutaq ki, yuxarı gedəndə, naqiliniz yuxarı gedəndə I-dən B-ni tapdıq. Buralar oldu nöqtə, bu hissələr oldu nöqtə, bu hissələr oldu X. Nə deməkdir? Baxın, fırlanma istiqaməti belədir. Və siz əgər bunun birini əzbər öyrənsəz lab, məsələn, bunu sizə verib ki, sağa doğru gedir I. Bunu xəyalınızda perpendikulyar çevirin. Nöqtələr harada qaldı? Yuxarıda. X-lar hara düşdü? Aşağıya düşmüş oldu. Məsələn, bu aşağı gedirsə tamamilə bunun əksinə olacaq. X-lar burada, nöqtələr burada. İdə nəyi tapdıq? B-ni. Sola gedirsə də bunun əksinə X-lar yuxarıda, B-lərsə, nöqtələrsə olacaq aşağıda. Sonra uşaqlar gəlir dairəvi cəryan üçün sağ yivli burğu qaydası. Burğunun dəstəyini, baxın, dəstəyini dairəvi cəryan istiqamətində burduqda artıq burğunun dəstəyini dairəvi cəryan istiqamətində bursun. Baxın, cəryan istiqamətini burada görək bizə verib. Baxın, bu istiqamətdə gedir. Baxın, belə gedir. Burduqda artıq burğunun irəliləmə hərəkətin istiqaməti dairəvi cəryan daxilində maqnit sahəsinin induksiya istiqamətini göstərir. Burada oldu əksinə. İndi fırlanma istiqaməti I istiqamətində olanda burğunun irəliləmə istiqaməti olacaq B istiqamətində. Daha sonra uşaqlar bunu keçək sağ əl qaydasına.
Tarif cərəyanı üçün sağ əl qaydası. Deməli, uşaqlar sağ əl qaydasında baş barmağınız yenə E istiqamətində olarsa, artıq baxın, bu yenə baş barmağınız E istiqamətində oldu. Baş barmağınız E istiqamətində olarkən, baxın, baş barmağınız E istiqamətində. Yenə baxın, bu 4 barmağınız var, içəridə olan 4 barmağınız. O sizə göstərəcək beynin istiqamətini. Baxın, hara doğrudur? Yuxarıya. Burada yuxarıya doğrudursa, baxın, deməli, buradan gəlib, baxın, belə gedir də, fırlanır, fırlanmalıdır, aşağıya doğru gedəcək. İstiqamət oldu belə yuxarıya doğru. Uşaqlar bir də burada sizə nə deyir? Məsələn, əgər şəkli sizə belə veribsə, sizdən soruşa bilər ki, yuxarı hissəsində nədir? Yəni biz naqilə yuxarıdan baxırıqsa, orada maqnit induksiya vektorunun hansı qütbünü görürük? Təbii ki, uşaqlar həmişə ox işarəsini çəkəndən sonra S, burada qoyursunuz N. Deməli, yuxarı N kimi görünəcək, aşağıdan baxanda isə S kimi görünmüş olacaq. Yəni yuxarıdan baxanda bizə gəlir kimi görünəcək, aşağıdan baxanda isə bizə gedir kimi görünəcək. Sonra uşaqlar gəlir sarğac. Sarğac üçün də sağ evdə burq qaydasına, sağ əl qaydasına baxaq. Burğunun dəstəyini sarğacdakı cəryan istiqamətində burduqda, yenə dəstəyi cəryan istiqamətində burulduqda, baxın, cəryan hara gedir burada. Gəldi yuxarı, baxın, burada yuxarıdır. Digər tərəfdən düşdü, aşağı təzədən yuxarıya doğru gəlir. Və deyir ki, bunu cəryan istiqamətində burduqda. Cəryan istiqamətində buranda, deməli, burğun irəlilənmə hərəkəti yenə də bizə göstərəcək induksiya vektorunun istiqamətini. Baxın, bir də uşaqlar bunun sağ əl qaydasını izah edəksə. Deməli, baxın uşaqlar, nə lazımdır ki, naqil hardan gəlib, hara gedir? Baxın, yuxarıdan gəldi naqil. Deməli, görək, istiqamətini davam elətdirək, düzgün tapaq. Çünki bunu düzgün tapmaq vacibdir. Deməli, uşaqlar, burada bizim bu hansı ki, bu birinci hissə var, bu yuxarıdan gəlmirmiş, aşağıdan gəlir. Necə aşağıdan gəlir? Yəni, şəklin digər tərəfindən, arxa tərəfindən gəlir. Əsas bizə lazımdır üst tərəfi haradır. Baxın, aradan bildim onu. Çünki baxın, bu I buradan çıxıb da, deməli, aşağıdır bunların hamısı. Şəkli mütləq dəqiq vermək lazımdır. Bu şəkil biraz dəqiq deyil. Deməli, I-nin istiqaməti oldu hara doğru? Aşağıya doğru. Baxın, görün nə yazıb. Sarğac əllə elə tutulur ki, bükülən 4 barmaq sarğalardakı cəryan istiqamətində olsun. Baxın, cəryan istiqamətində aşağı doğrudur. Və açılmış o 4 barmağınız sizə göstərəcək induksiya vektorunun istiqamətini S, N ilə buradakı kimi burada dursalar. Eyni şəkildə, deməli, burada da aşağı doğru gedəmiş. Baxın, burğunda aşağı doğru fırlatır. Şəkil aydın deyil, sizə aydın şəkil verməlidir. Mütləq tapmaq da orada çətin olmur. Baxın, məsələn, sizə bir sarğac verib. Gəlin, bura bir bobin çəkək. Tutaq ki, baxın, bu arxadan sarılıb gəldi, öndən düşdü. Təzədən arxadan, öndən, təzədən arxadan, öndən. Sizə mütləq elə şəkil verməlidir ki, siz bunu asanlıqla tapa biləsiniz. Bura müsbət olsun, burada mənfi olsun. Cəryan müsbətdən gedir. Baxın, bobinin arxasından getdi, gəldi, burada düşdü hara? Aşağı. Yəni aşağı eyni davam edirdi. Aşağıya düşdük və gəldi, çıxdı. Və siz bükülmüş o 4 barmağınızı, baxın, bu şəkildəki kimi. Bükülmüş o 4 barmağınız aşağını göstərəcək. Baş barmağınızı da göstərəcək sağa doğru. Cəryan istiqaməti haradırsa, cəryan istiqaməti haradırsa, bu 4 barmağınızda ona uyğun tutmaq lazımdır. Sizə sarğacı bundan, məsələn, 90 dərəcə perpendikular fırlanmış da verə bilər. Siz də əlinizi 90 dərəcə həmin istiqamətdə fırladın. Daha sonra uşaqlar, istiqamətlər burada nümunə üçün yazmışam. Burada təzədən həmin o dediklərimdir. Bir də uşaqlar, dedik, naqil yuxarı, aşağı, sağa, sola olanda bir də var ki, naqilin özü bizə doğru gəlir. Perpendikular istiqamətdə nöqtədir. Naqil bizdən gedir X-dən. I. Nəyə çəkdim? I-ni. I-dən nəyi tapmalıyım? İndi B-ni tapmalıyım. Demişdik ki, deməli, düz naqildən gedir söhbət. Baş barmağımız I-ni göstərəndə nöqtə nədir? Deməli, gəlir də baş barmağınız sizi göstərəndə yumulmuş əlinizi tutun ki, baş barmağınız sizi göstərsin, qələmin ucu sizi göstərsin. Onda görəcəksiniz ki, 4 barmağınızı fırladanda 4 barmağınız fırlanacaq saat əqrəbinin əksinə. X-da isə artıq baş barmağınız şəklə perpendikular tutsaz görəcəksiniz ki, induksiya vektoru fırlanır saat əqrəbi istiqamətində. YouTube-da uşaqlar video paylaşmışam sağ əl qaydasının izahını. Oradan da ətraflı baxa bilərsiniz. Deməli, uşaqlar, baxın, sağ əl qaydası ilə i-dən b-nin tapılması. Qələmi tutursunuz əlinizdə. Baxın, i-nin istiqaməti arası qələmin bu hissəsində o tərəfə. Və 4 barmağınız hardan gəlir? Qələmin yuxarısından gəlib, yəni bizim hal-hazırda əlimiz tutulmuşsa yuxarısından gəlib aşağısına doğru gedir. Deməli, yuxarıda induksiya vektoru istiqaməti buradan gəlirdi. Baxın, buradan nöqtələr olacaq. Aşağıdasa gedirdi, x-lar olacaq. Yəni, buradan gəlir, aşağıya doğru neyniyir? Gedir, baxın, buradan çıxıb gəlir. Deməli, yuxarılar oldu, aşağılar oldu, x. Daha sonra, dairəvi naqildə də uşaqlar yenə baxın,
Baxın, ceyran istiqaməti hara doğrudur? Bu istiqamətdə gedir, düzdürmü? Baxın, baş barmağımın fərqi yoxdur. Harda olursa olsun, həmin istiqamət. Baxın, mən aşağı hissəyə baxıram. Tutursunuz və baxın, elə bil ki, bu dairəvi naqildir də. Əlinizin içi, bu 4 barmağınız naqilin içərisindədir. Fikir verirəm ki, naqilin içərisində. Naqilin içərisinə daxil olur, naqilin çölündən gəlir. Deməli, içərisi olacaq X. Daxilin içinə getdi, baxın. 4 barmağınız naqilin içinə gedir. Digər tərəfindən bilin ki, baxın, bu naqildir. Naqilin içinə gedir, digər tərəfdənsə gəlir. Burada oldu nöqtə. Siz əgər O nöqtəsini istəyirsə, yəni mərkəzi istəyirsə X və ya demişdim, ceyran saat əqrəbi istiqamətindəsə X, saat əqrəbin əksinə olarsa əgər naqilinizin baxın istiqaməti, saat əqrəbin əksinə, yəni bu istiqamətdə axır. Müsbət, mənfi içə olacaq nöqtə, çöldə olacaq X-lar. Daha sonra sarğazda uşaqlar. Sarğazda da yenə baxırıq ceyran istiqamətinə və bizə tərəf baxan, bizə tərəf hissəsində baxın, bizə tərəf baxan hissəsi haradır? Buradır. Burada baxın, ceyran müsbət buradır. Yuxarı, digər tərəfdə yəni şəklin içərisində aşağı, təzədən hara? Yuxarı. Deməli, buralar oldu hamısı yuxarı. Və burada artıq nə idi? Dairəvi naqillə, düz naqildə baş barmaq iğni, 4 barmaq B-nin istiqamətini göstərir. Baxın, hər birində i-nin istiqamətindən tapdıq, ceyran istiqaməti tapdıq, magnetli indüksiya vektorun istiqaməti. İndi isə bu sarğazası tamamilə əksinədir. 4 barmaq göstərəcək ceyran istiqamətini, baş barmağını isə göstərəcək deməli B-nin istiqamətini. Gəlin baxaq. 4 barmağınız yumulmuş, 4 barmağınız yuxarını. Baxın, 4 barmaq yuxarını göstərdir. Baş barmağınız saralını göstərir solu. Deməli, maqnit indüksiya vektorun istiqaməti olacaq sola. Sizə baxın, bunu belə də verə bilər. Bu cür də verə bilər şəkli. Onda ceyran haranı göstərir? Sağa, düzdürmü? Baxın, əlinizi belə tutacaqsınız ki, sağa göstərmiş olsun, baş barmağınız hara oldu? Yuxarıya. Yəni, bütün hallarda sağ əl qaydasını tətbiq edirsiniz. Bu oldu indüksiya vektorun istiqaməti. Bu olacaq S, bu olacaq N. Həmçinin baxın, burada da X-lar sizə verəcək. Deməli, nəyə S-yə? Bu hissəsi oldu N və s. Bircə sahə, qeyri bircə sahə. Bunda haqqında ətrafı deyim. Bircə sahədə maqnit indüksiya vektorunun qiyməti və istiqaməti hər yerdə indi. Məsələn, 1, 2, 3 nöqtələrində B1, B2, B3 bir-birinə bərabərdə həm qiymətdə, həm istiqamətdə. Amma qeyri bircə sahəsi baxın, sıxlaşmadan seyrəkləşməyə doğru getdikcə indüksiya vektorunun qiyməti azalır. 1 nöqtəsi, 2 nöqtəsi, 3 nöqtəsi. B1 böyükdür B2-dən, o da böyükdür B3-dən. Maqnit qüvvə xəttləri, maqnit indüksiya xəttləri maqnit sahəsinin elə xəttlərdir ki, bu xəttlərin hər bir nöqtəsinə çəkilən toxunan həmin nöqtədə B indüksiya vektoru ilə üst-üstə düşür. Aha, maqnit xəttlərdir uşaqlar. Bura çəkilən toxunanlar B indüksiya vektoru ilə üst-üstə düşmüş olacaq. Bu xəttlər kəsişmirlər. Maqnit qüvvə xəttləri qapalıdır. Nə başlanğıcı var, nə də sonu. Amma elektrik sahəsi nə idi? Müsbətdə başlayıb mənfidə bitirdi. Sükunətdə olan elektrik yüklərinin yaratdığı elektrik sahəsi. Burulğanlı sahə adları maqnit sahəsində qapalı direktoru boyunca görülən sıfırdan fərqlidir. Baxın uşaqlar. Deməli, maqnitdə həmişə sizdən indüksiya vektorunun istiqaməti istəsə N-dən çıxan istiqamətdə olmalıdır. Baxın, N-dən çıxdı, getdi, ara daxil oldu S-ə və bu daxildə belə davam edir. Həmişə indüksiya vektorunun istiqamətini çəkəndə elə çəkməz ki, baxın, məsələn, indüksiya vektorunun istiqamətini bura verib. S-i bura, N-i bura qoymaq lazım ki, oxşarsa N-dən çıxan istiqamətdə olsun, unutmayın. Məsələn, iki maqnit qütbü arasında tutaq ki, iki dənə ayrı-ayrı maqnitlərdir. Bura S-dir, bura N-dir, yenə bura S-dir, bura N-dir. Maqnit indüksiya vektorunun istiqamətini sizdən soruşsa, bu hissədə N-dən çıxan istiqamətdə olmalıdır. Yəni, N-i doğru çəkə bilmərsiniz, əksinə çəkmək lazımdır. N-dən çıxan istiqaməti, bəli, daxildə bu davam edib S-dən N olur, amma əsas odur ki, istiqamət davam etdirəndə N-dən çıxsın. Deməli, bütün nöqtələrində uşaqlar indüksiya vektorun istiqaməti sıxlığı bərabər olan sahə bircins sahədir. Məsələn, nal şəkildə maqnitin qütbləri arasındakı sahə bircins sahədir. Superpozisiya prinsipi sahənin yekun indüksiya vektoru bu sahəyə gətirmiş ayrı-ayrı ceyran naqillərin yaratdığı indüksiya vektorlarının vektorial cəminə bərabərdir. İndüksiya vektorları əgər eyni istiqamətdə olarsa, baxın, məsələn, bura çəkək. Tutaq ki, ceyran naqilimizin biri olsun nöqtə, biri də olsun X. Bura bir A nöqtəsini qoyaq. Bu A nöqtəsində, bax, A nöqtəsini gətirib buna birləşdirirsiniz. Yine burada da birləşdirirsiniz. Tutaq ki, düşdü birinin düz sağına, birinin düşdü soluna. İdisə, i nöqtə etsə, indüksiya vektoru fırlanır da saat əqrəbinin əksinə. Baxın, bu toxunan nöqtədə əgər saat əqrəbinin əksinə sağa doğru olacaq indüksiya vektoru yuxarı. X-da isə saat əqrəbi istiqamətindədir. Saat əqrəbi istiqamətdədirsə, burada olacaq aşağı. Əgər hər birində yaranan i'lər eynidirsə, məsafələr də eynidirsə, istiqamət əksin olduğuna görə yekun indüksiya vektorları çıxılır və cavab olacaq 0. Ümumiyyət uşaqlar, burada B i ilə düz, alandakı məsafə ilə tərs mütənasib asılıdır, unutmayın. Məsələn, birinin məsafəsi 2 olarsa, deməli, burada yaranan indüksiya vektoru
digərindən 2 dəfə kiçik olmuş olacaq. Məsələn, bura B idisə, bura olacaq B bölünsün 2. Onda yekun indüksiv vektor tapılanda A nöqtəsində B yekun bərabər olacaq. Deməli, bu olsun deməli birinci, bu da olsun ikinci. B1-dən B2-ni çıxmış olacaq və cavab 0 olmayacaq. Məsələn, olacaq 0,5 B. Daha sonra uşaqlar, əgər bunlar eyni istiqamətdə olarsa, uşaqlar səhv çəkmişəm. Burada deməli x saat əqrəbi istiqaməti fırlananda baxın belə fırlanır, üst-üstə düşürlər, toplanır. Əgər yox, məsələn bu da nöqtə olsaydı, əgər nöqtə olsaydı, yönələcəkdi aşağı saat əqrəbin əksinə. Dediyimiz qaydada çıxılacaqdı. Deməli eyni istiqamət onu toplayacaqsa, əks onda çıxacaqsınız. İndi gəl baxaq görək perpendikulyarda nə olur. Bura nöqtə, çalışın diqqətli olun, bura x-dir. A nöqtəsini qoyaq bura. Birinin düz düşdü, tutaq ki soluna, sağına, birinə düşdü. Uşaqlar baxın buradan çəkək də yuxarısına. Nöqtə fırlanır deməli saat əqrəbin əksinə, burada olacaq yuxarıya. X fırlanır saat əqrəbi istiqamətində, burada olacaq sağa. Bunları A nöqtəsində qovuşdursaq və məsafələr də olsun. Eğer yaranan cəryanlar da i olsun. Ona görə hər birinin yaranan indüksiv vektoru B olacaq. Eyni B1 bərabər B2 modulca. İndi istiqamətə baxsaq görək ki, biri sağa, biri yuxarıya gedir. Aralarındakı bucaq, baxın gəlin onu burada görüşdürək. 90 dərəcədir. Ona görə Pifaqordan tapırsınız. Olacaq B yekun bərabərdir B1 kvadrat üstə gəlsin B2 kvadrat və eynidirsə əgər 90 dərəcədə eynidirsə olacaqdır. Kök altında 2 eyni deyilsə yerinə qoyub hesablayırsınız. Digər bucaqlarda olur kosinusdan, məsələn 30 dərəcədə, 60 dərəcədə və s. başqa bucaqlarda olacaq kosinuslar terimi ilə. Gəlin ona da bir nümunə çəkək. Deməli sizə verib burada x, burada da verib sizə nöqtə, A nöqtəsində qoyub bura. Baxın uşaqlar, A nöqtəsini gəlib birləşdirirsiniz, amma dəqiq birləşdirmək lazımdır. Oradan siz qırıq xəttlər verir. Deməli x sıfırlanır saat əqrəbi istiqamətdə. Baxın bura toxunan çəkdim. Toxunan nədir? Radiusa perpendikulyar. Burada da yenə baxın uşaqlar, bu hissəyə toxunan çəkmək lazımdır. Amma nəzərdə saxlayın ki, nöqtədə fırlanan saat əqrəbin əksinə. O da olacaq. Baxın bura perpendikulyar çəksək bu istiqamətdə. Aralarındakı bucaq tutaq ki oldu. İndi orada sizə verəcək biləcəksiniz 30 dərəcə, 60 dərəcə və s. Onda keçirik tez kosinuslar terimine. B yekun bərabərdir. B1-in kvadratı üstə gəl B2-nin kvadratı. Üstə gəlinsin 2 B1, B2 kosinus alfa. Sonra uşaqlar gəlir amper qüvvəsi. Cəryan naqili təsirdən qüvvə amper qüvvəsidir. Cəryan naqili uşaqlar amper qüvvəsindən başqa unutmayın, mj ağırlıq qüvvəsi təsirdir. Cəryan naqili təsirdir həm amper, həm də mj ağırlıq qüvvəsi. F amperin üstürü ILB sinus alfadır. Sinusunu aldığı qiymətlərdən az sonra F amper dəyişir. Məsələn, əgər cəryanlı naqili, məsələn, cəryan axan naqili sağa doğru axır. Bunu bir cins maqnit sahəsinə paralel yerləşdirib və ya əksinə yerləşdiribsə, sinus 0-da və 180-də 0 aldığına görə amper qüvvəsi olacaq 0. Yox, əgər perpendikulyarı yerləşdiribsə, tutaq ki, sağa doğru axır, cəryan sağadır və indüksiv vektorun xəttləri yuxarıya bir-birlərinə perpendikulyarsa, F amper maksimum olur ILB, çünki sinus 90 dərəcədə alır bir qiymətini. Digər bucaqlarda 0, 180, 90-dan fərqli bucaqlarda sinusu yerinə qoyub hesablamalar aparmaq lazımdır. Onlar da olacaq arada qalan qiymətlər. Uşaqlar, amper qüvvəsi sol əl qaydasından tapılır. Sol əl qaydamız necədir? Açılmış. Baxın, burada artıq əlinizi 90 dərəcə açırsınız. Sağ burğu qaydasında qələmi əlinizi tutub əlinizi bükürdünüz. Amma buradasa əlinizi açırsınız, özü də sol əlinizi açırsınız. Uşaqlar, əslində fərqi yoxdur sol və ya sağ. Siz istiqaməti dəqiq biləndən sonra, yəni məsələn hamısını solla tapa bilərsiniz, amma artıq onu özünüz üçün yekunlaşdırmalısınız. Sadəcə bu bir qaydadır. Məsələn, sizə demişik ki, sol əllə tapılır amper, amma o sizə istəyir ki, sağ əllə. Sol əllə nə yazmışdırsa, onu əksinə çevirərək tapa bilərsiniz. Sol əllə amper qüvvəsinin istiqamətini. Yəni, orada verilən sözləri dəyişə bilərsiniz. Deyə bilərsiniz ki, I olacaq artıq bu səfər baş barmaq, F amper olacaq 4 barmaq. Amma B yenə yekunda ovucun içinə daxil olmalıdır. Biz keçirik sol əl qaydasına. Sol əl qaydası açılmış. Sol əl qaydamızda belədir. F amper baş barmaq istiqamətində 4 barmaq göstərir eyni, B-dəki göstərir ovucun. Mütləq B indüksiv vektoru ovucumuza daxil olmalıdır. Əlinizi həmişə tutursunuz ki, B indüksiv vektoru ovucunuza daxil ola bilsin. Və loru dildə belə bir şey deyir. Əgər B x-dırsa, söhbət B-dən gedir, x görməyinizdən yox. B-ni x veribsə əgər, onda ovucunuzun içi baxın, sizə baxır bu qaydada. Yox, əgər B nöqtədirsə, əlinizin üstü sizə baxacaq. Tutaq ki, baxın, artıq əlinizin üstünü açmış olacaqsınız sol əl qaydasında. Əgər əliniz sağ əl, aşağıdakı isə sol əl, amper qüvvəsi solla tapılır. Amper və lorentz qüvvəsi ikisi də sol əllə tapılır. Deməli, uşaqlar, indi keçək sol əlinizə. 4 barmağımız istiqamətində, B ovucunuzun içərisinə daxil olmalıdır. F amper olacaq baş barmağın istiqamətində. 4 barmağı tutdum sola.
sağa doğru daha doğrusu. 4 barmağım istiqamətində. İnduksiya vektoru ovucumuza daxil olur. Əgər B-ni x kimi veribsə, baxın söhbət B-dən gedir. B-ni x kimi veribsə, ovucunuzun içi sizə baxır, kitabın dəftərin üzərində. B-ni nöqtə versə, əlinizin üstü sizə baxır. Deməli, B-x-də ovucumun içini açdım. 4 barmağı i istiqamətə sağa tutdum. Baş barmaq hara oldu? Yuxarıya doğru. Deməli, amper baş barmağımızın istiqaməti oldu yuxarıya doğru. Deməli, F amper olacaq yuxarıya. Keçək bura uşaqlar. Yenə eyni qaydada. 4 barmağımız i istiqaməti olmalı, yəni 4 barmağım aşağı olmalıdır. B-si ovuca daxil olmalıdır. Baxın, dedim nöqtəsi əlinin üstü, x-i ovucun içi. Amma burada heç bir deyil bu. Burada B hara gedir? Sağa. Elə bilin ki, baxın, ox işarəsi, baxın bu ox işarəsi sağa doğru gedir bu istiqamətdə. Ovucumuzu necə tutarıq? Ovucumuzu belə tutarıq ki, B ovucumuza daxil olsun. 4 barmağım aşağı, baxın, istiqamət aşağı. Baş barmaq isə bizi göstərir. Yəni şəkildən çıxıb bizə doğru gəlir. Deməli, burada F amperin istiqaməti şəkil müstəvisindən bizə doğru olacaq. Şəkildən bizə. Daha sonra keçək bura. Tutaq ki, sonra sizə iğni verib nöqtə şəklində, yəni bizə doğru induksiya vektorun istiqamətini tapmaq lazım. Necə tapırdıq? N-dən çıxıb S-ə daxil olan istiqamət, yəni sağa. Yenə induksiya vektoru sağadır, yəni ovucumuza tutmaq lazım ki, ovucumuza daxil olsun, amma indi bir şey var. İnduksiya vektoru sağadır, amma iğni də 4 barmağımızda nöqtə kimi vermişik. İğnin nöqtə olmağı nə deməkdir? 4 barmağımız şəkildən çıxıb bizə doğru gəlir. Aha, 4 barmağımız şəkildən çıxıb bizə doğru gəlir. İnduksiya vektoru lazımdır ki, 4 barmağımız şəkildən çıxıb bizə gəlsin və induksiya vektorda sağa gedir. Axı ovucumuza baxın, sağa baxır. Onda baş barmağımız hara oldu? Yuxarıya doğru olmuş olacaq. Bu da oldu. F amperin istiqaməti yuxarı metrlər bir şey var. Əgər induksiya vektorun istiqaməti n, yəni sağadırsa, sağa varsa cavab nə sağ olmaz, nə də sol olmaz. Nöqtə varsa cavabımız artıq nə nöqtə, nə də x olmaz. Nə qaldı bizə? Yuxarı və ya aşağı ikisindən biri olmalıydı. Tutaq ki, sizə verib ki, birinci naqilin maqnit sayəsində ikinci naqilə təsirinin amper qüvvəsini tap. Birincinin maqnit sayısı o deməkdir ki, birincinin B-sini tap, ikinciyə tətbiq elə. Birincinin B-ni tapaq, baş barmağınız yuxarı, 4 barmağınız soldan gəlib sağa gedir. Yəni buralar nöqtə, buralar isə x-dır. Birincinin artıq maqnit sayısını tapdıq. İndi ikinci təsirin amperi tapmaq üçün bu hissəni x götürəcək. Yəni elə biləcək ki, ikinci naqil birincinin x tərəfindədir. Onsuz da elədir. Aha, başlayaq. Sol əl qaydasından artıq amper tapırıq. 4 barmağınız i istiqamətində, ovucunuz açısız çünki x olub, baş barmağınız olacaq yuxarıya. Deməli, birinin maqnit sayəsində digərini tapmaq o demək ki, birincinin i-sini, x-ini tapıb, b-sini tapıb, digərinə tətbiq etmək lazımdır. Deməli, dedik ki, naqilə həm amper, həm də Lorentz qüvvələri təsir edir. Əgər naqil tarazlıqdadırsa, bunlar bir-birlərinə bərabər olur. Amper qüvvəsinin gördüyü iş L1 vurulsun S-ə bərabərdir. Əgər yoxuşlar naqil hərəkət edəcəksə, məsələn, tutaq ki, i-ni, L-i, B-ni dəyişdiniz, ağırlıq qüvvəsi dəyişmir. Qətiyyətsizdir ki, cəryanı artırdıq. Aşağıdakılardan hansı dəyişir? Ağırlıq qüvvəsinin üstü nədir? mg-dir. O dəyişmir. Dəyişən nədir? F amperdir. i-ni artırıbsa F amper artacaq. Aha, artıq deməli bunlar bir-birlərinə bərabər deyirlər. Onda nə baş verir? Tez əvəzləyici qüvvə gəlir ortaya. Amper qüvvəsi artdığından F amper çıxılsın. F ağırlıq yazırsınız. Deməli, naqil hara doğru hərəkət edəcək? F amper istiqamət, yəni tapdığın istiqamət haracı ora doğru hərəkət edəcək. Bir də şuar sizə verə bilər ki, əvəzləyici qüvvəni tap. Əgər F amperinin ağırlığını tapsaz cəmləyirsiniz, əks tapsaz çıxırsınız. Maqnit nüfuzluğu. Cisimlərin maqnit xassələrini xarakterizləyən fiziki kəmiyyətlər maqnit nüfuzluğu adlanır. Mühərrifli işarə olunur. Vahidi yoxdur, adsız kəmiyyətdir. Cisimlər mübərabər B böl B0-dır. B0 iç-iksiz sarxacın induksiya vektoru, B isə iç-ikdən bir yerdə sarxacın induksiya vektorudur. Cisimlər maqnit xassələrinə görə 3 yerə bölünür. Diamaqnitdir. Bu cisimlər maqnit tərəfindən zəif itələnir. Məsələn, mis, qızıl, gümüş, bütün təsirsiz qazlar, mis, gümüş, qızıl, bunlar maqnitə cəzb olunurlar. Məsələn, onların həqiqətən də qızıl, gümüş və s. olduğunu bilmək üçün maqnitdən yoxlamaq lazımdır. Yəni, onların itələndiyini hiss eləmirik. Demək olar ki, paramaqnitlər maqnitə zəif cəzb olunur. Alüminium, litium, oksigen, qaz, natrium və s. Ferromaqnitlər maqnit xassələri gözlüdür. Maqnitə yaxşı cəzb olunurlar. Mü qat-qat birdən böyükdür. Fikir verin, bu birdən böyükdür, bir tam neçəsi. Amma bu isə 1000, 2000, 3000, 1600 və s. Bütün ferromaqnitlər kristal maddələrdir. Ferromaqniti qızdırarkən müəyyən temperaturda çatanda maqnit xassəsini itirib paramaqnitə çevrilir. Bu temperatur küri temperaturu adlanır. Bu temperaturdan böyük temperaturda ferromaqnit maqnit xassəsinə malik olmur. Ceyranlı naqillər arasında maqnit qarşılıqlı təsir qüvvəsi vacib qaydalardan biridir. Maqnit qarşılıqlı təsir qüvvəsinin qiyməti qarşılıqlı təsirdə olan ceyranlı paralel naqillərdəki ceyran şiddətindən hasilən daha doğrusu naqillərin uzunluğunda və onlarsadakı məsafədən asılıdır. Deməli, ceyranlı naqillər eyni istiqamət olduqda bir-birlərini cəzb edir, əks istiqamət olduqda isə bir-birini itələyir. Məsələn, eyni istiqamətdə tutaq ki, 2 naqilimiz var.
Baxaq görək, deyirik bunlar eyni. Baxın, artıq deyirik naqillər eyni istiqamətdəsə, maqnitlə qarışdırmayın. Bəli, maqnitlər müxtəlif adlar bir-birini cəzb edir, eyni adlar itəlir. Bu isə eyni istiqamətidir. İndi buna da baxaq. Demişdik, əgər yuxarıdırsa, solda olurdu nöqtələr, sağda nə olurdu? X-lar. Eynən bu qaydada nöqtə X. Təbii ki, maqnitin ayrı-ayrı qütbləri bir-birini cəzb etdiyindən, deməli burada eyni istiqamətdə onda bir-birlərini cəzb edirlər. Əks istiqamətdə onda bura nöqtə, bura X. Təzədən bura X, aşağı istiqamətdə bura nöqtə. Deməli burada olacaq əks istiqamətdə bir-birlərini itələmiş olacaqlar. Şöyle bir də ki, sizdən burada soruşa bilər ki, yekun indüksiya vektorun istiqamətini tapın, məsələn, A nöqtəsində. Bir X bir nöqtə olduğuna görə çıxırsınız. İndi baxmalısınız eynin qiymətinə, məsafəyə və s. Yəni, əsas ki, çıxmadı. Müqayisə edib çıxırsınız. Buradasa X eyni istiqamətdədirlər, toplayırsınız. Yekun indüksiya vektoru toplanma ilə tapılır. Maqnit indüksiya vektoru sahəni yerdən cərəyan, bunu dedik. Sarğac. İzolyasiyalı naqilin qalın karton və ya plasmas sindrik bobin üzərinə, baxın bu bobindir. Onlarca dəfə sarılmasının alınır. Sarğacdakı naqilin sərbəst ucları sıxaclara birləşdirilir. Hansı ki, sərbəst qalan uclar, bura qoyublar onu, sıxaclara birləşdirilir. Bu içi boş olan sarğacdır. Bunun içərisində hər hansı bir dəmir etsək, yəni ferromaqnit daxil etsək, bu adlanacaq elektromaqnit. Sarğacın özü içi boş olur, amma içərisində baxın, bura bir dəmir, ferromaqnit daxil etsək, bu olacaq elektromaqnit. Sarğacın dodaqlarından cərəyan keçdikdə o maqnit sahəsi yaradır. Cərəyan keçirdikdə isə maqnit sahəsi itir. 9-cu sinif araşdırmalarından paylaşmışıq. Elektrik mərki. Məişət texnika və istehsalatda geniş tətbiq olunan bir çox elektrik cəzb və avadanlıqların əsas hissəsini elektrik mərki təşkil edir. Baxın, şuna fikir verin. Bunların hər birinin oxşar bir cəhəti var ki, onlarda fırlanma hadisəsi baş verir. Elektrik mərki elektrik enerjisini mexaniki enerjiyə çevirən qurğudur. Onun iş prinsipi maqnit hissəsinin cərəyanlı çərçivənin amper qüvvəsinin təsirlə fırlanması hadisəsinə əsaslanır. Elektrik mərkləri müxtəlif quruluşda olur, lakin onlardan ən çox geniş yayılanı kollektorlu mühərrikdir. Bu mühərrik 3 əsas hissədən ibarət: stator, tərpənməz, rotor, tərpənən, bir də kollektor. Stator elektrik mühərrikinin tərpənməz hissəsidir və gövdəyə bərk edilmiş sabit maqnitdən. Baxın, bu statordur, gövdəyə bərk edilmiş sabit maqnitdən ibarətdir. Daha sonra uşaqlar, yaxud dəmir sikli sarğacdan ibarətdir. Yəni, bunun yerinə dəmir sikli sarğac da qoya bilər. Əsas ki, maqnit sahəsi ətrafında yarada bilsin. Stator bəzən induktorda adlanır. Statorda gücsüz maqnit sahəsi yaradılır. Rotor. Fırladıram deməkdə mühərrikin fırlanan hissəsi olub statorun içərisində yerləşdirilir. Rotor sindrik isikli çərçivə formasında olan elektromaqnitdən. Aha, baxaq. Baxın, uşaqlar, bu rotordur. Görürsünüz, sindrik isikli elektromaqnitdən ibarətdir, sarğacdan ibarətdir. O bəzən lövbərdə adlanır. Rotorun sarğaclarına elektrik cərəyanı vermək, onun fasiləsiz fırlanmasını təmin etmək məqsədilə kollektor və fırçalardan istifadə edilir. Uşaqlar, baxın, bu isə kollektordur. Kollektorda deməli nə baş verir uşaqlar? Bu fırçalar fırlanaraq yerini dəyişir. Məsələn, bir dəfə müsbət idi, bir dəfə mənfi haldaydı. Fırlananda yerlərini dəyişir. Aşağıdakı olur müsbət qütbə birləşmiş, yəni yerini dəyişir də. Bu fırça artıq olur müsbət, digər fırça isə olur mənfi. Bunun hesabına da fasiləsiz olaraq elektrik cərəyanı əldə etmiş oluruq. Elektrik sxemlərində içərisində M hərfi yazılmış dairə formasında elektrik mərkləri göstərilir. Elektrik ölçü cihazları, elektrik ölçü cihazları müxtəlif sistemləri mövcuddur. Magnitoelektrik, elektromaqnit, elektrodinamik. Hamısının iş prinsipi maqnit hissəsinin cərəyanlı çərçivəyə təsirinə əsaslanır. Bunların hamısının iş prinsipi uşaqlar amper qüvvəsinin təsirinə, yəni iş prinsipi maqnit hissəsinin cərəyanlı çərçivəyə təsirinə əsaslanır. Magnitoelektrik sistemli ölçü cihazları ampermetr, galvanometr, voltmetr. Magnitoelektrik sistemli ölçü cihazlardır. Elektromaqnit sistemli cihazın iş prinsipi cərəyanlı sarğaca maqnit sahəsinin təsirlə fırlanma oxuna bərkidilmiş polad içliyin sarğaca cəzb olunmasına əsaslanır. Baxın, polad içliyin, burada polad içlik var, sarğaca cəzb olunmasına əsaslanır. Bu isə uşaqlar magnitoelektrik sistemli cihazlarda isə uşaqlar, baxın, budur. Hansı ki, cərəyanlı çərçivə neyinir? Fırlanır. Elektrodinamik sistemli cihazın iş prinsipi ölçülən cərəyanı tərpənməz sarğac və onun içərisində fırlana bilən sarğacdan. 2 dənə sarğac var. Bir tərpənməz sarğacdır, bir isə fırlana bilən sarğacda. Keçdikdə onların yaratdıqları maqnit sahələrinin qarşılıqlı təsirinə əsaslanır. Amper qüvvəsinin cərəyanlı çərçivəyə təsiri. Deməli, uşaqlar, tutaq ki, cərəyanlı çərçivəni qoymuşuq. Baxın, cərəyanlı çərçivəni qoymuşuq necə? İnduksiya xəttlərinə fikir verin, paralel görsün, induksiya xəttləri onun üzərindən keçir. Bu halda paralel qoymuşuqsa çərçivə fırlanır.
Ona görə ki, buna təsir edən qüvvələr baxın bir düz xətt boyunca deyillər. Burada bir fırlanma əmələ gəlir. Onların qolları var. Amma perpendikulyar qoymuşuqsa induksiya xəttlərinə baxın, cəryanlı çərçivənin düz içərisindən keçir. Perpendikulyarda 10-da isə bu qüvvələr, yaranan qüvvələr bir düz xətt boyunca bir-birlərinin əksinə olduqlarından məsafələr falan hər şey eynidir, ilərdə eynidir. Onlar bir-birlərinin təsirini yox edir və burada fırlanma baş vermir. Deməli, cəryanlı çərçivə maqnit induksiya xəttlərinə paralel qoyularsa fırlanma baş verir, perpendikulyar qoyularsa fırlanma baş vermir. Bu fırçalar da bayaq dediyimiz maqnitosfer. Bir kürəsinin maqnit sayısı onun maqnitosferi adlanır. Daha sonra uşaqlar vanilin qurşaqları var. Vanilin qurşaqları nədir? Deməli, günəşdən gələn məhv edici enerjidən, zərərli kosmik uşaqlardan qoruyan siper rolunu oynayır. Vanilin qurşaqları, baxın bunlardan. Maqnit sayısının qurşaqlarıdır. Vanilin qurşaqları adlanır. Günəş sistemində yerdən başqa Merkür, Yupiter və Saturn planetlərində də maqnit sayısı aşkar edilmişdir. Ay maqnit sayısına malik deyil. Aha, deməli uşaqlar, burada gələn kompasdan daha çox bayaqları demişdik. Deməli, belə bir şey var. Yerin şimal coğrafi qütbü var. Bir də var cənub. Bu adi bildiyiniz coğrafiyadan şimal yuxarı, cənub aşağı söhbətidir. Bir də var maqnit qütbləri. Maqnit qütbləri tamamilə fərqlidir. Bildiyimiz o coğrafiyadan şimal qütbünün yanında yerləşir. Cənub maqnit qütbü əksinə. Cənubun da yanında yerləşir. Baxın, belə çarpaz. Şimal maqnit qütbü. Şimal maqnit. Kompas bəsinə göstərir uşaqlar bizə. Kompas təbii ki, baxın, bura cənubdur, yəni nədir? S-dir, aşağı nədir? N-dir. Kompas necə dönməlidir? Kompas necə dönəcək uşaqlar? Kompasın qütbləri təbii ki, S-ə doğru dönəcək. N cəzb edir axı, S-ni cəzb edir. Aşağıya dönəcək, bax, bu çəkdim kompasdır. Kompas. Aşağıya doğru dönəcək kompasın cənub qütbü. Və bizdə kompas nəyə göstərir? Coğrafi qütblər, yəni həqiqətən də sizin şimal yönünüz, bir də ki, cənub yönünüzü göstərir, amma nisbətən fikir verin, digər tərəflərdədir. Kompasın qütblərinin əksi bizə verəcək maqnit qütblərinizi. Diqqətli olun, kompas sizin coğrafi qütblərinizi göstərir, maqniti göstərmir. Maqnit tamamilə onun əksidir, çünki dönməlidir, axı cəzb etməlidir. Aha. Daha sonra uşaqlar, burada maqnit qasırğası zamanı rabitələr, pozulmalar yaranır, insanın səhhəti pisləşir. Şimal qütbünə yaxın ərazilərdə isə qütb parıltısı baş verir. Keçirik yük zərrəciklərin maqnit sahəsində hərəkəti. Yük zərrəciklərin maqnit sahəsində hərəkəti zamanı onlara təsir edir Lorentz qüvvələri. Lorentz qüvvəsi QV5 sinus alfadır. Bu da amper qüvvəsi kimi sinusun aldığı qiymətlərdən asılı olaraq dəyişir. Əgər yük zərrəcik bir cins maqnit sahəsinin qüvvə xəttlərinə paralel və ya əksinə daxil olmuş olsa, məsələn, elektron qüvvə xəttlərinə paralel daxil oldu və ya əksinə daxil oldu, onda 0-180 dərəcə olduğundan Lorentz qüvvəsi olacaq 0. Yox, əgər perpendikulyar daxil olubsa, olacaq maksimum, yəni QVB. Aha. Q zərrəciyin yüküdür, V sürətdir, bu induksiya vektorudur, sinus alfa isə sürət ilə induksiya vektoru, yəni daxil olma sürəti ilə induksiya vektoru arasındakı bucaqdır. 3 cür hərəkət edə bilər uşaqlar. Yükü zərrəcik maqnit induksiya vektoruna paralel daxil olubsa istiqamətində və ya əksinə daxil olubsa, dedik, bu hərəkət edici düz xətti bərabər sürətli. Lorentz qüvvəsi 0-a bərabərdir. Perpendikulyar daxil olubsa, hərəkət edici çevrə üzrə bərabər sürətli. Onda Lorentz qüvvəsi olacaq maksimal. Perpendikulyar daxil olacaq çevrə. Digər hallarda bərabər sürətli. Yüklü zərrəcik induksiya xəttlərinə hər hansı bir fərqli bucaq 0-dan 180-dən 90-dan fərqli bucaq altında daxil olubsa, spiral var. Spiral varın da içində uşaqlar həm düz xəttli bərabər sürətli var, həm də çevrə üzrə bərabər sürətli. Yekunda yenə bu da bərabər sürətli olmuş olacaq. Aha. Bu belə. Yüksüz zərrəcik isə necə daxil olubsa, elə də daxil, yəni hərəkət edəcək, yəni düz xəttli bərabər sürətli hərəkətini davam etdirəcək. Ona Lorentz qüvvəsi təsir etmir. Maqnit sayəsində hərəkət edən yüklü zərrəciyin xarakteristikası kəmiyyətdə uşaqlar Lorentz qüvvəsi sürətə perpendikulyar istiqamətə yönəldiyindən o iş görmür. Bu səbəbdən Lorentz qüvvəsi nə zərrəcinin sürətini, impulsu və kinetik enerjisini dəyişə bilmir. Məsələn, B-nin F Lorentz-in falan dəyişməsi sizdə dəyişməyəcək nəyə? Sürəti, impulsu və kinetik enerjini dəyişmir, çünki o iş görmür. Deməli, sürətin işıq sürətdən çox kiçik qiymətlərində Newton ikinci qanuna əsasən MA bərabər yazırıq QV5 sinus alfa. Əgər perpendikulyar daxil olubsa, elə MA bərabər olar QVB-yə, modulda Q-müz. A və ilə gördüyümüz kimi maqnit sahəsində düz mütənasib asıdır. Bəli, çevrə üzrə bərabər sürətlər gedir. Uşaqlar yazır V kvadrat bölü R. Xeyr uşaqlar, burada maqnit sahəsini nəzərə almadısaq, siz maqnit sahəsini nəzərə alanda düsturunuz QVB olur. Mütləq düsturda B olmalıdır. Maqnit sahəsi deyirsə, düsturunuzda B olmalıdır. Zərrəciyin impulsu uşaqlar.
Dediyimiz kimi A bərabər V kvadrat bölü R-dən yuxarıdakı ifadədə A-nın yerinə V kvadrat bölü R yazsaq, V-lərin biri gedir. Alırsınız ki, R-də digər tərəfə ataq, V qaldı burada. MV bərabər QB-R. Deməli, zərərci impulsu QB-R ifadəsinə bərabər olmuş olacaq. Daha sonra dairəvi tezliyimiz omeqadır. Omega V bölü R-dir. Həmin ifadədə uşaqlar, baxın, buradan V nəyə bərabərdir? QB-R bölünsün M idi, düzdürmü? QB-R bölünsün M yazsaq, QB-R böl M, bir dənə də aşağıda R-miz vardı, R yazsaq, bunlar gedir, nə qaldı? Modulda QB bölünsün M. Deməli, dairəvi tezliyi oldu QB bölü M. Omega bərabər 2 pi nü-dən nü nəyə bərabər olar? Omega bölü 2 pi, yəni QB bölünsün 2 pi. Baxın. QB bölünsün 2 pi. Burada uşaqlar QB bölü M xüsusi yükdür. Xüsusi yük yalnız zərəciyin kimyəvi xəstəliyindən asılıdır. Yəni digər halların heç birində dəyişmir. Düzdür, müqayisə aparıb hesablayırsınız, onun işiniz yoxdur. Və gördüyünüz kimi həm dairəvi tezlik, həm də tezlik B ilə düz, Q bölü M ilə, yəni xüsusi yüklə düz, kütlədən isə tərs mütənasib asılıdır. Həmin qrafiklərdə çəkirsiniz. Sonra gəlir zərəciyin periodu. Period isə uşaqlar nünün tərsin olduğuna görə bu olacaq 2 pi M bölünsün QB. Bu isə M ilə düz, Q ilə tərs, B ilə tərs və xüsusi yüklə də xüsusi yük yazmaq üçün bura M-i atırsınız aşağı. Baxın, period da xüsusi yükdən tərs mütənasib asılı olmuş olacaq. Və bunlar sürətdən, impulsdan, kinetik enerjiden, radiusdan asılı deyil. Çünki diskuslarda nə varsa yalnız ondan asılıdırlar. Başqa heç birinin asılı deyil, məsələləriniz doludur. Zərərciyə həm elektrik, həm də maqnit təsir edirsə, ümumiləşmiş Lorentz qüvvəsi QE ilə QB sinus alfanın cəminə bərabər olar. Lorentz qüvvəsi sol əl qaydasından tapılır. Yenə uşaqlar, açılmış 4 barmağınız sürət istiqamətini, bu sefer 4 barmaq sürətdir. Baş barmaq yenə Lorenzdir. Ovucun içində daxil olur B. İndi bir şey var. Tutaq ki, uşaqlar mənfi yükdürsə, baxın görürsünüz, müsbət yükdə eyni qaydada sürət yuxarı, B, X kimidir. Amma Lorentz qüvvəsinin birində sola tapmışıq sol əlimizdən. Baxın, tutaq ki, 4 barmağımız yuxarı yönəldi və X olanda ovucunuzun sizə baxır. Onda sol əlinizin baş barmağı sola yönəlmiş olacaq. Bu oldu Lorentz. Amma mənfi yükdürsə, nə tapmışsınızsa, məsələn, solu tapmışıq, düzdürmü? Sağı götürəcəksiniz. Mənfi yükdə işarəni dəyişirsiniz yekunda tapdığınız. Çevrədə uşaqlar müsbət və mənfi olmağına baxmayaraq, yükü zərəciyi harda veribsə, Lorentz qüvvəsini həmişə mərkəzi götürürsünüz. Soldan, sağdan heç nədən istifadə etmirsiniz. Çevrədə Lorentz mərkəzə. Daha sonra uşaqlar, Lorentz tapmaq üçün sizə QVB kəmiyyətləri lazımdır. Bir də görürsünüz ki, sizə verib iyini, sürəti də qoyub bura müsbət tutaq ki, yuxarı gedir. Deyir, Lorentzi tap. Lorentzi tapanda nəyə bilməlisiniz? QVB-ni, düzdürmü? Q-nü bilirəm, müsbətdə lap yaxşı. Sürəti də bilirəm, yuxarıdır. Amma nə yoxdur? Ortalıqda B yoxdur. Deməli, iyini nəyə görə verib? B-ni tapmağa görə. Sağ əl qaydasına görə demişdik ki, əgər cəryanımız sağa doğru axırdısa, yuxarı nöqtə, aşağı nə idi? X idi. Deməli, B-ni nə kimi tapdıq? Nöqtə kimi tapdıq. Nöqtə kimidirsə 4 barmağınız yuxarı. Daha sonra əlinizin nöqtə olanda əlinizin üstü sizə baxırdı. Nə nöqtə olanda? B nöqtə olanda. Onda baş barmağınız olacaq sağa doğru. Deməli, Lorentz qüvvəsi istiqaməti oldu sağa. Deməli, sizə nəyə görə verib bunu? Ona görə verib ki, siz B-nin istiqamətini tapasınız. Daha sonra sizə maqnit arasında yüklü zərərcik verə bilər. Maqnitlər arasında, yəni B-nin istiqamətini verməyib, bu yüklü zərərcik, məsələn, müsbət yüklü zərərcik yenə yuxarıya. Q var, müsbətdə, V var yuxarıda, B-nin izi tapacaq dedik. B həmişə N-dən çıxan istiqamət, deməli, B-nin də istiqaməti oldu sola doğru. Sonra uşaqlar gəlir Lorentz qüvvəsinin istiqamətinin tapılması. Lorentz qüvvəsi istiqamətinin tapılmasında B-ni verib nöqtə, sürət, deməli, Lorentz sol əl qaydası ilə də 4 barmağınız sürət istiqamətində, B-ni ovuca daxil olur, nöqtədir, əlimizin üstünü tuturuq. 4 barmağımız sürət istiqamətində, baş barmaq haranı görsətdi aşağı. Sadəcə mənfi yüklü zərərcik olduğuna görə aşağı yox, nə götürəcəksiniz? Yuxarıya götürmüş olacaqsınız. Mənfi olduğuna görə, amma müsbət olsaydı da olduğu kimi qalacaqdı. Sonra da ki, çevrə veribsə və müsbət yüklü zərərcik qoyub, deyir ki, bu induksiya vektoru X-lar şəklindədir hər yerdə. Deməli, tap zərərciyin bu nöqtədə olan sürətin istiqamətini. Tez Lorentzi mərkəzi çəkirsiniz, fərqi yoxdur, müsbət yüklü yoxsa mənfi yüklü. Çəkdiniz, indi baş barmağınız Lorentz istiqamətində. B-ni də dedik ki, əgər X vermişiksə, ovucumuzun içi bizə baxar. Baş barmağınız sola, ovucun içi bizə baxdı, 4 barmağınız olacaq yuxarıya doğru. Deməli, verilən nöqtədə sürətin istiqaməti yuxarıya doğru, yəni saat əqrəbinin əksinə oldu. Mənfi yük olsaydı, əksinə aşağı götürərdiniz. Daha sonra sizə şəkil verə bilər ki, yükü zərərcik maqnit sayəsində şəkilə kimi daxil olur. Bu istiqamətin hər biri bir-birinə perpendikulyardır. Yuxarı, aşağı bir-birinə paralel, sağ, sol bir-birinə paralel, nöqtə X bir-birinə paraleldir. Amma
bir-birləri arasındaysa, perpendikulyarda. Perpendikulyar daxil olubsa nə çıxacaq? Çevrə çıxacaq. İndi deyirsinizsə bunun sürətin istiqamətini çək. Məsələn, müsbət yüklü zərərciksə, müsbəti gətirib harasa atırsınız, fərqi yoxdur. Atdım çevrən burasına. Lorentz qüvvəsini çəkirsiniz mərkəzə və sol əlinizin baş barmağını tutun aşağı. Açılmış 4 barmağınız, əgər x ovcun sizə baxmaq şərtlə 4 barmağınız olacaq. Deməli, sola doğru. Onda 4 dənə barmağınız oldu sola doğru. İstiqamət olacaq saat əqrəbinin əksinə. Deməli, sahəyə daxil olan yüklü zərərcik, müsbət yüklü zərərcik saat əqrəbi istiqamətində, mənfi də varsa bunun əksinə götürürsünüz. Daha sonra sizə i verib Lorentz istəyir. Lorenzin düsturu yenə deyirik QVB-dir. QVB sinus alfadır və bizə lazımdır Q var, mənfidir, V var sağada, amma B yoxdur. İ'ni onda niyə bizə verir? B-ni tapmaq üçün bir I əgər sağadsa, sağ əl qaydasından yuxarı nöqtə, aşağıda deməli olacaq X. Deməli, V X tərəfdədir. V X tərəfdə olduğuna görə Lorentz qüvvəsini tətbiq edək. Yəni, Lorentz qüvvəsi istiqamətində bax, X ovcun sizə baxır. 4 barmağınız sürət istiqamətinə, baş barmağınız oldu yuxarı, amma mənfi yüklü zərərcik olduğuna görə yuxarı yox, aşağı götürüb hesablamış olacaqsınız. Zərərciyin kütləsini təyin etmək üçün kütlə spektroqrafından istifadə olunur. Onun iş prinsipi belədir. Cihazın vakuum kamerası bir cins maqnit sahəsinə yerləşdirilir. Elektrik sahəsində sürətləndirən yüklü zərərcik maqnit sahəsində qövs cızaraq foto lövhə üzərində iz qoyur. İzə görə qövsün radiusu ölçülür. Bu isə yükü məlum olan zərərciyin kütləsini dəqiqliklə hesablamağa imkan verir. Düsturunuzdakı MV bərabər Q/R-dir. Düsturda məsələn M radiusa görə soruşsa ki, hansının kütləsi böyükdür? M radiusa görə düz, yükü və xüsusi yükü radiusa görə tərs mütənasib götürüb müqayisə aparırsınız. Maqnit sahəsində perpendikulyar daxil olan zərərcinin impuls dəyişməsi, sürət dəyişməsi, yer dəyişməsi və yolu. Bu da çevrə üzrə hərəkət olduğuna görə eynən oradakı kimi. Bu üçün məsələn məxrəci 2-lərdə demişdik, baxın çevrə üzrə hərəkət edir də yer dəyişmə olacaq. R buradan, yer dəyişməsi budur. 2R. Həmçinin impuls dəyişməsi də 2mv-dir, sürət dəyişməsi də 2v-dir. Tam dövrlərdə 0-dırlar, məxrəci 4-lərdə isə kök altında 2R, kök altında 2v dəyişmələrindən gedir söhbət. Kök altında 2mv-dir. Amma sizdən yolu istəyirsə, yolun düsturu nə idi? Çevrədə 2πrn idi, düzdürmü? 2πrn. Daha sonra uşaqlar, R-in də yerinə mv bərabər Q/R-dən, R-in yerinə yazacaqsınız. R-in yerinə yazırsınız mv bölünsün Q/B. R-in yerinə yazırsınız mv bölünsün Q/B. Düstur bölür 2πrn vurulsun bərabərdir 2π artıq R yox, yerinə yazırsınız mv bölünsün Q/B vurulsun n. N-in də yerinə yaza bilərsiniz. Sizə verilən dövr məsələn 4-də 3 dövrdsə, bura n-in yerinə yazırsınız 4-də 3, 2-də 1, 2-də 1 və ya n-in yerinə T böl T və ya nə yaza bilirdiniz? N vur T yazıb hesablamanızı apara bilərsiniz. Sağ olun uşaqlar.